bizim qədim sənət növlərindən biridir dəri aşılamaq. Dəri aşılayanlara da dabbaq deyirlər. Təxminən 3-4 il əvvəl dedim ki, bu sənət itir gedir. Mən də uşaqlıqdan xoşum gəlir belə dərilərdən. Dedim ki, bunu öyrənim. Təəssüf ki, Azərbaycan dilində heç bir məlumat yoxdur. Türklərdən, Avropalılardan, Amerikalılardan, Kanadalılardan və s. öyrəndim ki, nətər eləyirlər. Yəni son 3-4 ildə də özüm həyətdə heyvan kəsdikcə baxıram ki, hansının yunu daha böyükdür, qəşəngdir. Onları mümkün qədər dəri eləməyə çalışıram. Bunu əvvəlcə açacağıq. İndi bunu dediyim kimi duzlayıb bükəcəm, sonra sabah açıb içim bu qalan ət qırıqları, piy qırıqlarını təmizləyirəm, sonra salıram zəy, duz qarışığına. Bir həftə onda qalır. Ondan sonra çıxardıb təkrar yuyub, bir də üstünün zəyini, duzunu sonra asıb quruduruq. Nəysə bir kimyəvi maddə var idi. Bunu tökürlər, dərinin üstündə də göy rəng olur deyəsən. Elə metodlar var. Amma mənim dərdim bunun sənətkarlıq kimi məşğul olub satışını eləmək deyil. Hələ ki, bəlkə yaşlananda elədim. Ona görə çoxlu dərilər alıb tez istehsal edib məhsul çıxartmaq istəmirəm. Mənim məqsədim dədə-babadan, 200 il əvvəlki texnologiya nə olubdursa, onu öyrənib, onu bir növ nəsildən nəslə ötürməkdir. Bir neçə metod kimi bir kitabda yaza bilərəm. Ürəyimdə o var əslində. Qəlbimin dərinliklərində elə bir istək var ki, bax, məsələn, filan Orta Asiyadan gələn ənənə budur, tərəkəmələrdən, qədim türklərdən deyib, bir şey eləmək istəyirəm elə. Nəticədə belə bir şey olur. İndi bunu biraz mailli formada üzü aşağı aparıb həyətin aşağısına qoyacağım. Yavaş-yavaş içindən suyu axıb gedə bilsin deyə. Götürəndə biraz daha forması dəyişmiş olur. Zəydən çıxardanda çox daha fərqli. Zəy dediyimiz də bütün orqanik hissəni öldürən bir materialdır. Qaya. Tam təbii eləyəcəm, yəni kimyəvi şey istifadə eləmək istəmirəm deyəndə onu nəzərdə tuturdum. Bu birinci mərhələ. Sabah bunu açıb o təmizləmə hissəsini və s. eləyəcəyik. Bildiyiniz fərqli metodlar varsa bizim işimizi təkmilləşdirəsi mütləq yazın, fikrinizi bölüşün və əgər lap belə ustad tanıyırsınızsa da yaxın rayonlarda böyük məmnuniyyətlə maşın tutub gedər görə bizə öyrədər bu işin incəliklərini ki, sənət yaşasın və yayılsın.